qürurla Qarabağ Azərbaycandır deyirəm Altun. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Türkiyə-Azərbaycan arasında yaradılmış ortaq media platforması örnək təşkil edir. Biz istəyirik ki, bunu Türk Şurasına üzv dövlətlərlə də quraq. Axaraz reportu istinadən xəbər verir ki, bunu Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fəxrəddin Altun aprelin 10-da Bakıda keçirilən Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısında çıxışı zamanı deyib. O vurğulayıb ki, Türkiyə 44 günlük vətən müharibəsində Azərbaycanın yanında oldu. Eyni zamanda media sahəsində əlindən gələni etdi. Biz əl-ələ verəcəyimiz halda aşa bilməyəcəyimiz mani olmadığını gördük. Buradan bir daha böyük qürurla Qarabağ Azərbaycandır deyirəm. Zöhrabiyan, mən İrəvanda Polad Həşimov küçəsindəyəm. Azərbaycanlılar Google Maps xəritələrində İrəvandakı bəzi küçələrin adlarını dəyişiblər. Axaraz xəbər verir ki, bu sözləri çiçəklənən Ermənistan fraksiyasının deputatı Nairə Zöhrabiyan qeyd edib. O bildirib ki, Azərbaycanlı istifadəçilər İrəvan küçələrinin adlarını Google xəritəsində öz qəhrəmanlarının adı ilə qeyd ediblər. Faktiki olaraq mən Polad Həşimov küçəsində yaşayıram o deyib. Rüstəm Muradov ölümlə təhdid edildi. Ermənistanın Avan rayonu merinin muavini Nersis Pogosyan Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülh məramlı kontingentinin komandiri general-leytenant Rüstəm Muradovu ölümlə hədələyib. Axaraz Virtualaz Orqa istinadən xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Qeyd edilir ki, Pogosyan Muradova səslənərək mənim əskərlərimin qanı ilə oynadığın üçün sən öz həyatınla cavab verəcəksən, əqrəb kimi öləcəksən deyib. Xatırladaq ki, 2 gün öncə Ermənistanda hərbi əsirlərin İrəvana qaytarılması ilə bağlı ajotaj yaranmışdı. Hətta xeyli sayda insan onları qarşılamaq üçün Erebuni aeroportuna toplaşmışdı. Bu məsələyə reaksiya verən Rüstəm Muradov Ermənistan hakimiyyətini təxribatda ittiham etdi. Erməni hərbi əsirlərin Bakıdan gətiriləcəyi barədə xəbərlər təxribat idi deyən Rusiyalı general bildirib ki, əsirlərin qaytarılması ilə bağlı heç nə planlaşdırılmamışdı və bu Bakıya işgüzar səfər idi. Türkiyə və Ukrayna prezidentləri görüşdü. Ukrayna prezidenti Vladimir Zelenski dünən Türkiyəyə səfər edib. Pravda Az'ın xəbərinə görə Türkiyə prezidenti Recep Tayyip Erdoğan Vladimir Zelenski ilə İstanbulda Huber köşkündə görüşüb. Hazırda davam edən görüş çərçivəsində Türkiyə-Ukrayna arasında əməkdaşlığın genişləndirilməsi, müdafiə sənayesi, azad iqtisadi ticaret müqaviləsi, regionda sülh və sabitliyin qorunması, Kırım türklərinin həyat şəraitinin yaxşılaşdırılmasına aid layihələrin reallaşdırılmasına dair fikir mübadiləsi aparılacaq. Dövlət başçıları Rusiya və Ukrayna arasında yaranan gərginliklə əlaqədar da müzakirələr aparacaqlar. Görüşdən sonra birgə mətbuat konfransı keçiriləcək. Səfər çərçivəsində Türkiyə-Ukrayna yüksək səviyyəli strateji əməkdaşlıq şurasının iclası da baş tutacaq. Erməni Rusiyada bura bizim torpaqdır, dedi və Kuzbasın mərkəzində iki polis əməkdaşının əhatəsində erməninin etdiyi gülünc hərəkətlər sosial şəbəkələrin hitinə çevrilib. Axaraz xəbər verir ki, erməni əsilli Kuzbas sakini polis əməkdaşları ilə yaranmış mübahisənin gedişi zamanı qeyri-etik sözlərdən istifadə edib. Bununla yanaşı o polisləri üz tutaraq siz məni qədim erməni torpağında saxlamısınız deyib, burada nə axtarırsınız, burada nə gəzirsiniz, bu erməni torpağıdır. Bütün bu ərazi biz ermənilərə məxsusdur, deyə o bildirib. Kuzbasdan olan erməninin bu sözləri Rusiyanın sosial şəbəkələrində hazırda ən çox müzakirə olunan mövzularından birinə çevrilib. Epidemioloji vəziyyətdən asılı olaraq karantin sərtləşə bilər adirqeyi bullar. Sosial şəbəkələrdə açıq havada maska taxmağa etirazlar var. Qapalı məkanlarda maska şərtdir. Lakin bugün kifayət qədər geniş şəbəkəkə restoranlarda insanlar sosial məsafə saxlamadan yemək yiyir, oturur, əylənir, amma açıq havaya çıxanda maska taxır. Bu baxımdan insanların etirazları məntiqli görünür. Bunu Telegraf.com açıqlamasında Profesör Adil Qeybula deyib. Onun sözlərinə görə qarşıdan yay fəslinin gəlməsi ilə əlaqədar karantin tədbirlərini yenidən nəzər salıb dəyişikliklər etmək lazımdır. Digər tərəfdən epidemioloji vəziyyətdən asılı olaraq karantin tədbirlərində yumşalma və ya sərtləşmə ola bilər. Hesab edirəm ki, yay fəslinə doğru açıq havada maska taxmaq məcburiyyətinə baxılmalıdır. İnsanlar artıq beziblər. Qapalı məkanlarla müqayisədə açıq hava yoluxma ehtimalı aşağıdır. Professor bildirib ki, Ramazan ayının gəlişini fürsət bilib kütləvi tədbirlər keçirmək yol verilməzdir. Ramazan bayramında oruç tutmaq nəfs üzərində insanın nəzarət sistemidir. Bu çox mükəmməl dini ayındır. Hesab edirəm ki, bunu icra edənlər dini baxımdan hazır olmalıdırlar. Xüsusilə də risk qrupuna aid olan problemli şəxslər oruç tutmamalıdırlar. Sağlam şəxslər normal qidalanmaq şərti ilə oruç tuta bilərlər. Xəstələndikləri təqdirdə isə müalicəyə başlamalıdırlar. COVID-19 keçirməyən şəxslər oruç tuta bilərlər. Eyni zamanda digər ayinlərin icra olunması, kütləvi tədbirlərin keçirilməsi doğru deyil. Sosial şəbəkədə nəfəs alaq deyənlər deputat, bir ildən artıqdır ki, ölkədə mövcud karantin rejiminin tələblərinə riayət edilməsinə vətəndaş məsuliyyətinin artırılması üçün maarifləndirici işlər kampaniyalar aparılır.
Bütün bunlara baxmayaraq bir qrup şəxsin sosial şəbəkədə nəfəs alaq hashtag ilə kampaniya başlatması və digər insanların da bu kampaniyaya dəstək verməsi məsuliyyətsiz bir davranışdır. Pravda az xəbər verir ki, bu sözləri Axar Azı açıqlamasında millət vəkili Fazil Mustafa sosial şəbəkə istifadəçilərinin başlatdığı kampaniya haqqı danışarkən deyib. O bildirib ki, hazırda ölkədə koronavirusa yoluxanların, hətta ölənlərin sayında artım müşahidə olunur. Mövcud vəziyyətin gərginliyi hər kəsə bəllidir. Bugün əksər insanın ailə üzvü, dost tanışı, qohum əqrabası içərisində ən azı bir nəfər bu virusa yoluxub. Hər gün koronavirustan insanlar həyatını itirir. Bu sizin, mənim və ya bir başqasının yaxını ola bilər. Ən pisi də buna bir anlıq məsuliyyətsizliyin səbəb olmasıdır. Hər halda heç kəs bütün gün maska ilə gəzmək istəmir. Lakin mövcud vəziyyət bizdən bunu tələb edir. Sosial şəbəkədə nəfəs alaq kampaniyası məsuliyyətsiz və digər insanları da təhlükəyə atacaq davranışdır. İnsanlar bu kimi davranışlardan uzaq durmalıdır. Hikmət Hacıyev yeni ailə quran cütlüyü təbrik etdi. Xəbər verdiyimiz kimi bugün Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısı olub. Oxu24.com Qafqaz infoya istinadən xəbər verir ki, toplantıdan sonra şura rəsmiləri İçəri şəhərdə gəzintiyə çıxıb. Gəzinti zamanı maraqlı an yaşanıb. Belə ki, İçəri şəhərdə yeni ailə quran bəyli gəlini görən Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev onlara yaxınlaşaraq cütlüyü təbrik edib. Həmin an Anadolu Agentliyinin əməkdaşı Rəsul Rəhimov lent alıb. Bravo Azərbaycan! Bu bir şedevr idi Kuznetsov. Bravo Azərbaycan! Heç bir hərbi əsir olmadan göyərtəsində yalnız General Muradovun olduğu bir təyyarə ilə bağlı fəndi kimi fikirləşdiyini bilmirəm, amma bu bir şedevr idi. Axar Az xəbər verir ki, bunu Rusiyalı tarixçi hərbi ekspert Oleg Kuznetsov sosial şəbəkə hesabında qeyd edib. Moskva və İrəvanın burnuna toxunuşun səsi yüksək oldu. Bakı hər kəsə çox incə, elegant şəkildə göstərdi ki, qarşısındakinin avtoritetinə baxmadan həmişə milli maraqları rəhbər tutub və bundan sonra da rəhbər tutacaq. Heç kim bu qədər zərif şəkildə Kremlin burnunu çoxdan palçığa batırmamışdı. Bax, budur yüksək diplomatiya Kuznetsov bildirib. Rusiya qırıcısı ABŞ təyyarəsinin önünü kəsdi. Rusiyanın MiG-31 qırıcısının ABŞ-ın 135 kəşfiyyat təyyarəsinin önünü kəsməsini əks etdirən video yayılıb. Axar Az xəbər verir ki, video Rusiya Müdafiə Nazirliyinin saytında yerləşdirilib. Qeyd olunub ki, Sakit Okeanda Rusiya sularına yaxınlaşan hədəf aşkarlanıb. Buna görə də Rusiyanın MiG-31-i havaya qalxıb və ABŞ kəşfiyyat təyyarəsini müşahidə edib. MiG-31-in yaxınlaşmasından sonra ABŞ təyyarəsi geri dönüb. Rusiya sərhədinin pozulmadığı bildirilib. Rusiya Müdafiə Nazirliyi MiG-31-in beynəlxalq qaydalara uyğun uçuş həyata keçirdiyini iddia edib.